Bir daha salam. Əvvəlki videomuzun da düymələrindən danışırdıq. Bu dəfə replace komandası haqqında ətraflı məlumat verəcəyik. Replace komandası üçün shortcut Ctrl H düyməsidir və yaxud home menüsündən siz find and select bölməsindən replace komandasını çağıra bilərsiniz. Ctrl H düyməsini basırıq və burada komanda daxilində nələrin olduğuna baxaq. Burada find what, nəyi tapmaq lazımdır və replace with nə ilə əvəz edilməli lazım olduğu iki kriteriya vardır. Nəyi tapıb, nə ilə əvəz edilməlidir. Sadə bir komandadır. Gəlin burada belə bir kriteriya yazaq. Tutaq ki, mən burada avans sözünü balans sözü ilə əvəz etmək istəyirəm. Bu dəfə əgər replace all komandasını çağırsam, bu deməkdir ki, mənim Excel cədvəlimdə olan bütün avans sözləri balans sözü ilə əvəz ediləcək. Bircə olduğu bir kriteriya üçün sadəcə replace basıram. Digər bir xüsusiyyətlərindən biri find komandasında olduğu kimi options düyməsini basıb biz sadəcə bir səhifə daxilində və yaxud bütöv bir faylda, Excel faylında əvəzləməni apara bilərik. Digər komandalar demək olar ki, find komandası ilə eyniliyi təşkil edir. Digər bir nüansı da nəzərdə çatdırmaq istəyirəm ki, replace komandası da find komandası kimi formatlar üzərində də əməliyyatlar apara bilir. Gəlin, misal üçün, Ctrl H düyməsini gəlin basa, bu hissələri təmizləyək və burada iki format hissə vardır. Birinci formatı tapıb digər bir formatla əvəz edirik. Gəlin, belə bir şeyə baxaq. Format, mən yaşıl xanaları, yəni bunun üçün fill hissəyə keçirəm. Bunu digər bir formatla əvəz etmək istəyirəm. Belə bir əvəzləmə olsun. Gəlin, yenə xananın rəngini dəyişək. Eyni zamanda xananın içində yerləşən yazıları bold və belə edək, bold, italic, ok. Replace all edək. Belə bir bildiriş gəlir ki, 10 əvəzləmə aparılmışdır. Burada gördüyünüz kimi artıq yaşıl rənglər öz yerini digər qoyduğum formata uyğunlaşdırdı. Replace komandasının maraqlı bir cəhətlərindən bir sözü, simvolu boşluq ilə əvəz edə bilərik. Yəni, burada find word, gəlin misalı üçün evra sözünü boşluq ilə əvəz edək. Bunun üçün sadəcə ikinci hissəni, replace with hissəni heç bir şey, belə deyək, sadəcə boş buraxırıq və replace all etdiyim zaman bu hissədə euro görünən hissələr artıq boşluq ilə əvəz olunur.